Qarabağ üzrə dövlət məşğulluq mərkəzlərində işsiz və iş axtaranlara təklif olunan müxtəlif məvacibli işlərin siyası vətəndaşlarda böyük maraq doğurub. Bu məqsədlə Qazetaz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında dövlət məşğulluq xidmətinə sorğu göndərib. Sorğu zamanı hazırda vətəndaşlara müxtəlif məvacibli işlərin təklif edildiyi üzə çıxıb. İş axtaran hər kəs e-sosial.az portalı üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və iş axtaran kimi öz qeydiyyatlarını apara bilər. Hazırda məşğulluq alt sistemindəki vakansiya bankında Ağdam, Şuşa, Cəbrayıl, Füzuli və Zəngilan rayonları üzrə aktiv vakansiya və iş imkanı mövcuddur. Vakansiyalar üzrə əmək haqqı işə götürən tərəfindən müəyyən edilir. Qeyd edək ki, internetə çıxışı olmayan və elektron platformadan istifadə etməyi bacarmayanlar öz əraziləri üzrə məşğulluq filiallarına yaxınlaşaraq vakansiyalar barədə məlumat əldə edə bilərlər. Videonun sonuna gəldik. Bu cür videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.